Əl-Mülk. Mülk və ya hakimiyyət surəsi. Məkkədən nazil olmuşdur. 30 ayədir. Bismillahir-Rahmanir-Rahim. Bağışlayan və məhriban Allahın adı ilə. Tebarakən-nəzibiyədi-l-mülk və hu-a-la-kulli şeyin qadir. Varlıq aləminin həqiqi mülkiyyəti və hakimiyyəti qüdrət əlində olan Allah müqəddəsdir. Ucadır və çox xeyir bərəkətlidir. Çünki Kainatın yaratılışı, korunması ve idare olunması onun iradesine bağlıdı ve o her şeye kadirdi. Ellezî halakal meût ve'l hayâte liyebluvekum eyyukum ahsen وَهُوَ الْعَزِيزُ الْغَفُورُ Hansınızın emelce daha güzel olduğunu sınamağı için, ölümü ve hayatı siz insanlar için yaradan O'dur. O yenilmez güdret sahibi ve bağışlayandı. الَّذِي خَلَقَ سَبْعَ سَمَاوَاتٍ طِبَاقًا مَا تَرَىٰ فِي خَلْقِ الرَّحْمَٰنِ مِنْ تَفَاؤُتٍ فَارُجِعِ الْبَصَرَ هَلْ تَرَىٰ مِنْ فُقُورٍ يَدِّي جوي تَبَغَلَرْ لَا بِرْبِرْنِنْ اُزَرِنْدَ يَرَضَانَ اوْدُرْ Sən Rəhman olan Allahın yaratdığında gözəllik, möhkəmlik və sabitlik baxımından əsla bir uyğunsuzluq görməzsən. Belə isə yenidən bax. Məyyar məxluqatın yaradılışında bir noksan, yarıq və hikmətlə uyğunsuzluq görürsənmi? Mm. مَرْجِعِ الْبَصَرَ كَرُّتَيْنِ يَنْقَلِبَ اِلَيْكَ الْبَصَرُ خَاسِئًا وَهُوَ Sonra bir daha varlık alemine bak. Kalbinin gözü, yaratılışta bir nöksan ve çatışmazlığı tapmaqda aciz kalıp, سنة رفقايدة جغدر ولقد زينا السماء الدنيا بمصابيح وجعلناها رجوما للشياطين Və ətadənələhum əzabən səir. Və şübhəsiz biz sizə ən yaxın olan göyü çıraqlarla, ulduzlarla zinətləndirdik. Və onları şeytanların daşlanması üçün vasitə etdik. Onlar üçün, şeytanlar üçün axirətdə yandırıcı odun əzabını hazırlamışıq. وَلِلَّذِينَ كَفَرُوا بِرَبِّهِمْ عَذَابُ جَهَنَّمَ وَبِئْسَ الْمَصِيرُ ربنا كافر olanlar için cehennem azabı vardır ve ora çok pis dönüş yeridir إِذَا Sami'un laha shahiqun atıldıkları zaman onun daim kaynamakta ve coşmakta olan ürey kopardan uğultusunu eşideller. تكاد تميز من الغيظ كلما ألقي فيها فوج سألهم خزنتها ألم يأت tin kum nadir azgala qəzəbin şiddətindən parça parça olsun hər hansı bir dəstə oraya atıldıqları zaman gözəkçilər onlardan soruşurlar məğər dünyada sizə bir qorxudan peyğəmbər gəlməmişdimi قَالُوا بَلَى قَدْ جَاءَنَا نَذِيرٌ فَكَذَّبْنَا وَقُلْنَا مَا نَزَلَ اللَّهُ مِنْ شَيْءٍ إِنْ أَنْتُمْ إِلَّا فِي ضَلَالٍ كَبِيرٍ ۗ deyərlər. Bəli. Şübhəsiz bizə Allah tərəfindən bir qorxudan gəlmişdi. Lakin biz onu təksib etdik və dedik: "Allah heç bir şey nazil etməmişdir. Siz ancaq böyük bir azgınlıq içindəsiniz." Və qalulu lən nəsmə au nə ve diyorlar eğer biz hakikaten eşitseydik ya düşünseydik asla yanar cehennem odunun ehli zümresinde olmazdık ta'rafu bi dânbi fesuh qalli afhan bis'air beləliklə öz günahlarını etiraf edəllər və Allahın rəhmətindən uzaq olsun yanar cəhənnəm odunun əhli ölüm olsun onlara in bəhüm bil-ğaybi lehum mağfirətun və əcrun kebîr Albatta öz Rəbbindən gizlində cemaat onu görmədik halda belə qorxanlar üçün bağışlanma və böyük bir mükafat vardır

Mütləq Allah sinələrdə olanı biləndir. Əlâ ya'lemu man xalaqahu wan latiful xabir. Meyər yaradan bunu bilməzmi? Ağah ol. Düşüncə sahibini və onun düşünmək qüdrətini yaradan kəs onun düşündüklərini də bilir. O her şeyi inceliğine kadar görür ve her şeyden haberdardı. eri size rahmeden odur. Bileyse onun koynunda gezin. Yer küresinin her bir yeri onun koynudur. Ve ruzusinden yeyin. Bilin ki diriltme emri onun elindedir. Ve dirilenlerin dönüşü de ona taraftır. E amin Səmâi ay inyxifə bikumul ard faizahiyatum. Meyər göydə olandan Allahdan yaxud Allahın izni ilə əmri göydə keçən qüdrətli varlıqlar, məsələn mələklərdən əminsinizmi ki, sizi yerə batırmayacaq? Belə ki, qəfildən yer çalxalanar, titriyər və sizi xurd xaşil edər. Əm yaхуд göydə olanın sizə üstünüzə daş yağdıran şiddətli bir külək göndərməyəcəyindən əminsinizmi tezliyi ilə mənim qorxutmağımın necə olduğunu biləcəksiniz vələqad <laughs> kə Bunlardan Məkkə müşriklərindən öncəkilər də bizim peyğəmbərimizi təqsib etmişdilər. Bizim onlara qarşılığımız və cəzamız necə idi? Fəmə yer onlar başları üstündə uçan, qah qanadlarını açan, qah da yığan quşları görmürlərmi? Onları havada saxlayan ancaq Rəhman olan Allahdır. Həqiqətən o hər şeyi görəndir. Əmmənnə hə min Sizin ordunuz, kömeyçileriniz kimlerdi ki Rahman olan Allah'a karşı size kömeyli yetsin? شافرر يالنز كفلت فألضم مغددلر أمن هذا الذي يرزقكم إن أمسك رزقه بل لجوا في عتو Yahud kimdir o kəs ki Allah ruzusunu sizdən əsirgəsə sizə ruzi versin. Haqq onlarə gizli deildir. Əksinə, əslində onlar asi olmaqda və haqqdan qaçmaqda inadkarlıq edirlər. Emme emshimukibban ala sən vən alə sıratim müstəqim belə isə məğer yolun enişli yoxuşlu olması üzündən yıxılarak və özü üstə sürünərək yol gedən şəxs də artıq hidayət tapmışdır yoxsa diç qamətlə düzgün yolda gedən şəxs daim Küfür ve pozgunluk sapkınlığında hayat yolu giden kafir ya dinin düz yolunda imana sökkenen bir mümin daha artık hidayet olunmuştur. قُلْ هُوَ الَّذِي أَنْشَأَكُمْ وَجَعَلَ لَكُمُ de Sizi yoktan yaradan Ve size eşitme güvvesi Gözler ve üreyler veren odur Lakin siz, az şükredirsiniz. Kul huvellezî zara'akum fil ardi ve ileyhi tuhşerûn. De, sizi yeryüzünde yaradan O'dur ve ahirette O'nun huzuruna toplanacaksınız. ويقولون متى هذا الوعد إن كنتم صادقين Kafirler diyerler eğer düz danışanlardansınızsa bes bu vəd qiyamət günü ne zaman olacaqdır? Qul <laughs> اِنَّمَا De, bunu bilmek yalnız Allah'a mehsustur ve men ancak açık aşkar bir korkudanım. سيئت وجوه الذين كفروا وقيل هذا الذي كنتم به تدعون بلا ليل اونو فظلم الشهنمي يخنن يرندا Kâfirlerin üzleri çirkin ve eybecer hala düşer ve onlara değiler. Bu, sizin dünyada ile istediğiniz şeydi. Kul eraytum in ve men mənin azabı əlib de mənə xəbər verin görüm əgər allah məni və mənimlə birge olanları öldürsə yaxud bizə rəhmətsə və diri saxlasa hər halda kafirlərə o ağrılı əzabdan kim sığınacaq verəcək De o oh, sizi tövhidine davet ettiğim kez bütün varlık alemine rahmet Bekşeden Allah'tı. Ona iman getirdik ve ona tevekkül ettik. Belayı ile tezli ile kimin açık aşkar bir azgınlığda olduğunu bileceysiniz. Qul <Sessizlik> arayitum in asbhamanukum gauran, fa bima. de mənə xəbər verin görüm əgər sizin çeşmələrdə quyularda və çaylarda olan suyunuz yəre hopsa Allahdan başqa kim sizə axar su gətirə bilər